Hal-hazırda telesəhəri izləyə-izləyə artıq iş yerlərinə, təhsil müəssisələrinə getməyə hazırlaşan tamaşaçılarımız. İlk öncə məncə siz məlumatlanın ki, yollarda vəziyyət necə olacaq, sonra evdən çıxın. Onun üçün bu qız bizi gözləyir. Nilüfər Sərim elə hal-hazırda ona bağlanacaq. Həmkarımız Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindədir. Nilüfər, salam. Hansı yollarda vəziyyət necürdür və tıxac müşahidə olunur mu hal-hazırda? Sabahın xeyir Tofiq, sabahınız xeyir Ayda, sizi və tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindəyik. Həftənin ilk üç günüdür və bu dəqiqələrə olan yollarda son məlumata görə sıxlıq və tıxac müşahidə edilir. Elə istərdim ki, sizi də həmin küçə və prospektlərlə tanış edək. Başlayaq elə ilk monitordan. Xətai rayonu Yusif Səfərov küçəsi istiqamətində gördüyünüz kimi yolun şəhərə gələn istiqamətində sıxlıq müşahidə edilir. Maşınların daha çox intensiv hərəkətini görürük. Daha sonra Yasamal rayonu 20 yanvar dairəsi istiqamətində hər birimiz demək olar ki, səhər saatlarında bu yolun tıxaclı və sıxlıq olmasını öyrəşmişik. Elə indi də hal-hazırda gördüyünüz kimi yolda sıxlıq müşahidə edilir. Lakin körpünün üzərində maşınların intensiv hərəkətini görürük. Elə Binəqədi rayonu avtovağzal istiqamətində də gördüyünüz kimi şəhərə gələn istiqamətdə maşınların sıxlığını, hətta deyərdim ki, maşınların hərəkəti olsa da bir tıxacını müşahidə edirik. Lakin Nəsimi rayonu Alı Mustafayev küçəsi istiqamətindən 3-cü mikrorayon dairəsi istiqamətində maşınların intensiv hərəkətini görsək də nə sıxlıq, nə də tıxac müşahidə edilmir. Elə eyni sözləri Binəqədi rayonu Atatürk prospekti istiqamətindən Ayna Sultanova parkına olan istiqamətə də demək mümkündür ki, bu yolda da nə sıxlıq, nə də tıxac müşahidə edilmir. Nizami rayonu Heydər Əliyev prospekti istiqamətində gördüyünüz kimi yolun hər üç istiqamətində maşınların intensiv hərəkəti müşahidə edilsə də hələ ki indiki dəqiqələrdə tıxac və ya sıxlıq müşahidə edilmir. Ancaq artıq dəqiqələrdir ki Nizami rayonu Heydər Əliyev prospektində daha doğrusu Koroğlu metro stansiyası istiqamətində artıq dəqiqələrdir ki tıxac müşahidə edilir. Lakin bu tıxac gördüyünüz kimi dayanmış formada deyil. Maşınların intensiv də olsa, az da olsa hərəkətini müşahidə edirik. Bundan başqa Mikayıl Hüseynov küçəsi istiqamətində gördüyünüz kimi maşınların hərəkəti öz normal qaydasında davam edir. Yəni şəhərin mərkəzi küçələrindən biri olmasına baxmayaraq bu yolda nə sıxlıq, nə də tıxac müşahidə edilmir. Ancaq Nəsimi rayonu Rəşid Behbudov küçəsi istiqamətindən Füzuli küçəsinin kəsişməsinə olan istiqamətdə artıq dəqiqələrdir ki, belə sıxlıqlar yaşanır ki, lakin bu sıxlığın elə səbəbi də işıqforun qırmızı işıqda dayanmasıdır. Ziya Bünyadov prospektindən Əhməd Cəmil küçəsi istiqamətinə olan hissədə şəhərə gələn istiqamətdə gördüyünüz kimi maşınların sıx hərəkətini müşahidə etsək də yolun digər hissəsində maşınların hərəkəti öz qaydasında davam edir. Hətta maşınların sayında az olduğunu demək olar. Yasamal rayonu Tbilisi prospektində Nəqliyyat Nazirliyinin yanı istiqamətində gördüyünüz kimi şəhərə gələn yenə istiqamətdə, şəhərə gedən istiqamətdə bir sıxlıq müşahidə edilsə də digər istiqamətdə maşınların öz normal qaydasını görə bilirik. Elə bu tıxacların yaranmasının əsas səbəblərindən biri də həftənin ilk iş günü olması və bu yollarda dayanma durma qaydalarının pozulmasıdır ki, daha çox məktəblərin önündə hərəkət biraz sıxlıq yaşanır hərəkətdə, çünki maşınlar burada dayanma və durma qaydalarını pozurlar. Elə Səbail rayonu Neftçilər prospektində Azneft dairəsi istiqamətində də maşınların bütün istiqamətlərdə yoldakı bütün istiqamətlərdə maşınların sıx hərəkətini müşahidə edirik. Bu da təbii ki şəhərin mərkəzi olduğu üçün bu istiqamətlərdə sıxlığın bu dəqiqələrdə olması çox da normaldır. Elə Üzeyir Hacıbəyov küçəsi istiqamətindən Cavanşir körpüsü istiqamətində də artıq dəqiqələrdir ki gördüyünüz kimi belə sıxlıq yaşanır ki, bu sıxlıq bəlkə də birazdan öz yerini tıxacla əvəzləyəcək.